علي فصاحت علي بلاغت علي كرامت مولا علي شجاعت علي شهامت علي رشادت مولا. Terrordan qabaqki cümə namazının son xütbəsi. 24 aprel 1981-ci il. Peyğəmbər sünnəsinin ziddinə olan məcburi nikah. Mənə məktub yazıblar ki, yoxsul olan inqilabçı gənclərlə evlənmək istəyən bəzi qızların ata və anaları bu nikaha qarşı çıxırlar. Onları zorla pullu, vəzifəli, lakin inqilabçı olmayan şəxslərə verirlər. Qızlar etiraz edirlər, oğlanlar etiraz edirlər. Sizi ant verirəm Allaha, nikah işində Allahın hökmünü və Peyğəmbərin sünnəsini rəhbər tutun. Cümə namazı xütbəsindən 6 mart 1981-ci il. İslam və həyat yoldaşı seçimində qadının azadlığı. Qadın bir zövcə və həyat yoldaşı olaraq müxtəlif mərhələlərdə İslamın xüsusi diqqət mərkəzində olmuşdur. İlk növbədə həyat yoldaşının seçimi məsələsi durur. İslamın fikrincə, qadın həyat yoldaşının seçimində azaddır və heç kəs onu məcbur eləyə bilməz. Quzistan qadınlarının toplantısında çıxışdan 11 mart 1997-ci il. Həyat yoldaşı seçimi hökmlərində İslamın qadını müdafiə etməsi. Həyat yoldaşı seçimində İslamın hökmləri ailə qurmağın əvvəlindən qadınlara kömək istiqamətindədir. Çünki bəzi kişilər qadınlara qarşı heqəmonluq, zülm və təcavüz edirlər. İslam bu zülmlərin qarşısında dayanmışdır. Quzistan qadınlarının toplantısında çıxışdan 11 mart 1997-ci il. Məcburi nikahlar. Mən eşitmişəm ki, bu vilayətdə bəzi atalar öz qız övladlarını kiçik yaşlarda məcburi nikahlara vadar edirlər. Bu, İslamın istədiyinin və dediyinin tam əksinədir. Əgər bu vilayətdə yaxud digər vilayətlərdə atalar özlərinin az yaşlı qızlarını məcbur eləsələr, onların razılığı olmadan ərə versələr, qadına zülm istiqamətində hərəkətdir. Qadın hüquqlarının ziddinə olan bir hərəkətdir. Qanunun tədbir görməli olduğu bir məsələdir. Hürmüzqan qadınları ilə görüşdə çıxışdan 18 fevral 1998-ci il. İslam Cümhuriyyəti qəzeti. İzdivacda qadının iradəsi. Allah bütün işlərdə, o cümlədən izdivac məsələsində qadın və kişinin iradəsinə hörmətlə yanaşmışdır. Buna əsasən, İslama görə qadınları kişilərlə evlənməyə məcbur etmək haramdır və qızın razılığı olmasa icazəli deyil. Günbəzin şəhid ailələrinin toplantısında çıxışdan 19 oktyabr 1995-ci il. İslam Cümhuriyyəti qəzeti. Nikah məsələsində qızların istəyinin riayət olunması. Nikah məsələsində qızların istəyinə diqqətsizlik, hörmətsizlik, onları görməzliyə vurmaq, onlara hər hansı bir haqsızlıq İslamın istədiyinin ziddinədir. İslam quruluşunda bütün yerlər kimi evlərdə də ədalət bərqərar olur.